Salam değerli tədbir iştirakçıları. Bugün biz Şirvan şəhərinin müqəddəs ziyarətgahı olan Şəhidlər Xiyabanındayıq. Bəli, bugün torpaqlarımızın bölünməzliyi uğrunda canından keçən el oğlumuz, əslən Zəngilanın Qaradərə kəndindən olan şəhidimizin mövludu günüdür. 5-ci ilidir bugün. Yaşasaydı Xəqani bugün 24 yaşını tamam edecekti. Ama bugün sıramızda olmasa da Xəqani, cismen olmasa da mənəvi cəhətdən, xəyalən, ruhən o yenə bizimlədir. Heç zaman qocalmayacaq, heç zaman böyüməyəcək. Yalnız elə bu yaşda da qalacaq Xəqani Məmmədovun mövluduna biz tələsirik. Bugünkü reportajımız hal-hazırda Şəhidlər Xiyabanındadır. Birazdan biz şəhid ziyarətinə gələn, şəhid məzarını ziyarətə gələn Şirvan cəmiyyəti ilə, Şirvan əhli ilə bir arada olacaq. Şəhidlər bizim ad yerimizdir, şəhidlər bizim şərəf tariximizin simvolik, necə deyərlər, rəmzi olan, canlı rəmzi olan bir müqəddəs varlığımızdır. Dilimizin əzəl müqtədası olan şəhidlərimizin ruhuna bütün Azərbaycan xalqı adından rəhmət diləyirəm və bugünkü gündə reportajımızı davam etdirmək üçün, çəkilişimizi davam etdirmək üçün biz Xəqani şəhidimizin, Xəqani Məmmədovun məzarının önündə davam etdirəcəyik. Vətən müharibəsi şəhidi Xəqani Məmmədovun doğum günü münasibətilə orada toplanmışıq. Xəqani barədə biz illərdir görüşürük, danışırıq. Təbii ki, onun həyat yolunu yaxınları, valideynləri, əzizlərindən yaxşı kimsə bilməz. Onların daim bir kino lenti kimi gözlərinin qabağında bu canlanır. Amma onun mərtəbəsi, məqamı barədə hər birimiz kifayət qədər məlumata sahibik. Çünki burada yaşayanların əksəriyyəti şəhid valideynləridir. Onlar öz övladlarına, Azərbaycan xalqına, dünya Azərbaycanlılarına, ölkəmizin, dövlətimizin tarixində necə böyük bir izlər bıraxdığını yaxşı bilirlər və bu mənada hər zaman öz övladları ilə fəxr edirlər. Təkcə onlar fəxr eləmir, bizlər də fəxr edirik. Bütün damarından Azərbaycanlı qanı axan hər bir şəxs şəhidlərimizin ruhları qarşısında baş əyir, onlara daim hörmət və ehtiramını bildirir və bunu özlərinə mənəvi bir borc bilirlər. Azərbaycan ordusunun şərəfli əskərindən biri də Xəqanidir. Yaşının gənc olmasına baxmayaraq, öz sinəsində özündən böyük bir ürək gəzdirərək məhz düşmənə qarşı öz əzmini, şücaətini, bir növ Azərbaycan xalqının iradəsini göstərdi. Bir çox millətlər bu dövlət uğrunda, vətən uğrunda öz mübarizəsini sərgilədi. Azərbaycanda nəzilər, talışlar, tatlar, müxtəlif millətlərdən, milli azlıqlardan olan vətəndaşlar bir xalq kimi təbii ki, başımızı dünyada ucayır. Onları da heç vaxt biz yaddan çıxarmırıq, unutmarıq da daim yaşadacağıq. Mən də sizi Yeni Azərbaycan Partiyası Şirvan şəhər təşkilatı hər birinizi salamlayıram. Ramazan bayramı münasibəti ilə hər birinizi təbrik edirəm. Bu gözəl gündə, müqəddəs Ramazan bayramında Xəqani qardaşımız doğum gününə toplaşmışıq və burada onun doğum günü qeyd edirik. Bu da bizim həmrəyliyimizin, birliyimizin bariz bir nümunəsidir. Allah Teala'dan arzu edirəm ki, bu birliyi, bu həmrəyliyi bizim əlimizdən almasın. Xəqani qardaşımızın timsalında bütün şəhidlərimizə Allahdan rəhmət, qazilərimizə Allahdan can sağlığı, onların yaxınlarına, valideynlərinə Allahdan səbir diləyirəm. Allah rəhmət eləsin. Xəqani Azərbaycan Silahlı Qüvvələrinin müsəlləh əskərlərindən biri idi. Vətən yolunda öz qanı ilə tarix yazan şəhidlərimizdən biridir. Bugünkü gündə bəli biz heç zaman yaşının üstünə yaş gəlməyəcək, heç zaman böyüməyəcək, saçları ağarmayacaq və həmişə belə növcavan qalacaq. Xəqani balamızın mövludu gününə yığışmışıq. Dilimizin əzəl müqtədası olan şəhidlərimizin hər biri bizim üçün əzizdir, hər biri bizim üçün doğmadır. Hər zaman olduğu kimi mən də
bir jurnalist olaraq bacardığım qədər şəhidlərin istər Mövludu günündə, istərsə də anım tədbirlərində iştirak edirəm və eyni zamanda bütün rayonlarda olduğu kimi bizim Şirvan şəhidlərimizin anası da məndən bir şeir istəyir. Odur ki, mən də üzümü Zülfiyə anaya tutub, bütün anaların simasında, bütün şəhid analarının simasında ağlama anam, ağlama şeirini yəni təqdim etmək istərdim. Deyir, yuxun çəkilibdir dara, ağlama anam, ağlama. Başına bağlayıb qara, ağlama anam, ağlama. Ağlama. Səbrin daralar, balan qubardan qaralar, məzarımın üstün ana, dağlar başı tək qar alar. Ağlama anam, ağlama. Ölüm haqdır, dünya yalan. Bağrın başın etmə talan, vətənə qurbandır balam, vətənə qurbandır Xəqani. Ağlama anam, ağlama. Xəqani deyir, şəhidəm, köçüb gəlmişəm, bir ruham, uçub gəlmişəm. Ana, zəmanəmin şahidiyəm, vətəni qucub gəlmişəm. Ağlama anam, ağlama. Bugün bütün anaların simasında, bütün şəhid valideynlərin simasında Zülfiyə anamıza biz təsəlli veririk. Yəni demək istəyərdim ki, belə bir deyim var ki, şəhidlər imamlardan biridir, onlar ölməyib, yəni diridir. Bizim din xadimlərimizin dilindən eşitdiyim, yəni bu kəlamdır. Həqiqətən də onlar cismani cəhətdən bizdən ayrı olsa da ruhən bizimlədir. Mən Elvin müəllimin sözünə qüvvət, görün Xəqani necə gözəl, xoşbəxt bir şəhiddir ki, bugün onun Mövludu günü Ramazan bayramına təsadüf etdi. Bu da Allahın qatında onun uca məqamda olduğundan xəbər verir. Şəhidlər bizim, hər biri bizim əzizimizdir, doğmalarımızdır. Xəqaninin simasında cəmi dünyadan gedən, cəmi torpaqlarımızın bölünməzliyi uğrunda, Azərbaycanın bayraqlarının yerində, layiq olduğu göyündə dalğalanan bayraqlarımızın uğrunda, vətənin bölünməzliyi uğrunda, xəritəmizin, zaman-zaman parçalanmış xəritəmizin bərpası uğrunda canını vətən yolunda qurban verən bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Bu biraz ünvanına geç çatmış oldu. Bizim Şirvan şəhidlərimizin 25-dən artıq Şirvan şəhidimizin xatirəsinə həsr olunan birbaşa Elvin müəllimin yəni dəstəyi ilə araya ərsəyə gələn, eyni zamanda Zahir müəllimin Yeni Azərbaycan Partiyası təşkilatının, Şirvan təşkilatının sədri Zahir müəllimin yəni dəstəyi ilə, Elvin müəllimin bu faktları toplamaqda mənə dəstəyi ilə araya ərsəyə gələn Həmidə Fayzıl qızı olaraq Ruhun Günəşi Sönməzdir kitabımı bütün şəhidlərimizin, Şirvan şəhidlərimizin eyni zamanda doğum yeri başda olub, Şirvan məzarlığında, Şirvanın müqəddəs şəhidlər xiyabanında dəfn olunan igid ərən oğullarımızın xatirəsinə həsr olunan bu kitabımızı da mən Elvin müəllimə bağışlamaq istəyirəm. Buyursun Elvin müəllim. Bir zəhmət olmasa. Yox, qalın. Yəni şəhidlərimiz haqqında bütün materiallar bir növ ensiklopediya formatında olan bütün məlumatları buradan tapmaq olar. Yəni yazılı, düzdür, YouTube kanallarında, televiziyalarda şəhidlərimiz haqqında geniş məlumat xarakterli, yəni bilgilərimiz var. Amma mənə elə gəlir ki, kitab şəklində olmaq illərlə kitabxanalarda, eyni zamanda arxivlərdə onların daha yaxından tanınmasına, yəni gənc nəslə təbliğ olunmasında bir növ vasitəçidir. Elvin müəllimə də yenə təşəkkürümü bildirirəm. Hər birinizin ziyarətini Allah qəbul eləsin. Şəhid tədbirində iştirak etmək bir vətəndaş olaraq, bir Azərbaycan vətəndaşı olaraq hər birimizin borcudur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah hamının öz işin, özü Allah özəli ilə heç kimə möhtac olmadan inşallah həll eləsin. Kimin nə çətinliyi var, xeyri həll eləsin.